Buyur. Ümumiyyətlə, mən deyim ki, Elza böyük bəstəkarın tələbəsidir. Musiqiləri çox gözəldir. Qoy musiqilərini yazsın, amma özü oxumasın. Qoy cavanlar oxusun. Elzanın oxumağı bərbatdır, amma şeir yazmağı da fəlakət. Mən sizə deyim ki, bir şey ondan abırlıydı. Bir şey deyil, onun dərdindən öldü, onu da deyim sizə. Çox abırsız giyinir, çox, çox. Bilmirəm, başına belə qazan qoyur, aş süzən qoyur. Bəyənmirəm mən onu. Özə çox təhlükəli adamdır. Çox təhlükəli. Mən rayonlara deyilər ki, o rayonlara gedəndən sonra o qaçıb gizlənirlər. Elza üst tutur bazarlara. Bakıdan rayona gedəndə maşının arxası tak-tak eləyir. Amma rayondan qayıdıb gələndə kartof, soğan, bilirsiniz, zəng vurur mənə. Deyir, mən bacımla sizə gəlmək istəyirəm, qoymuram. İcazə vermirəm. Təhlükəli adamdır. Dəvət elədi qızın toyuna, getmədim. Biz də oğlunun toyuna getmişdim. O vaxt o bir musiqiçi kimi çox mən onu qəbul edirəm. Amma sonradan mən onu yaxından tanıdım. Yaxın durmayın Elzaya. Elza çox təhlükəli adamdır. Bu qədər mən səninlə yoxam.